Chciałem się Niagara. Ja. Dostlar, ben burayı YouTube'da bakırdım. İndi gelmişim oraya. Buralarda Joker olmalı şişenin içinde. Joker! Hatta YouTube'da görmüştüm ben bunu. Joker! Oh. YouTube'da ben bunu görmüştüm. Bu Joker'i çekebilirim. Bu şirin motosiklet tekerinden düzeldiler. Baba bu motosiklet tekeri var. Bunu isə qaşıqlardan düzeldiler. Bir dənə orada mənə çay qaşığı ver, at düzeldirəm. Bir dənə ona bak. Bu Ferrari isə taxtadan düzeldir. Ve bu tahtadan güzeldir. Tahtadan Ferrari. Bu dinozavrın adı Troodon'du. Gördüğünüz gibi iki tane. Bu bina aşık. Orada da o ne dalı son bir bürge. Bu da sallanma var. Polis şimdi. O da sallanma. Bakın bu köprü düz Amerika'ya gidiyor. Köprünün sol tarafı Kanada'ya məxsusdur. Sağ tarafı Amerika'ya. Bak görürsünüz. Kanada bayrağı solda da Amerika bayrağı sağda. Cemil Mimetçi sırada diyanmışıq. Geri Niagara'ya yaxından baxmağa. Geri Cemil Mimetçi. Liftle düşürük Cemil Mimetçi. Yaaay buna bak. Lifti, öyle bir şey değil. Sizden sizin aşağı gelir, böyle şey var ama onu var. Bunlar da... Ne yapacağız? Thank you. Ne yapacağız? Cem ya mıydı? Geri cəmiyə minməyə. Ya. Mülsen de buradadır, Nihat da buradadır. We hope you enjoy your boat tour to the falls. Thank you for choosing Niagara City Cruises. Gidiş Bojer Mülsen Niagara'da. İstanbul'a burada. Niagara, biz ortasındayız.
şokdadır. No, gəmini də yanmaq olmur. Bir daha yapma. Niyə gəl ortasında heç görsən bir əslində? O qədər su axır bura. Aa, dönür. Bilmiyorum kamerayı düşür yoksa yok ama her yan sudur. Kamera çekebiliriz. Ha, çekil. Niye adlıyorsun sen? Bir şey. Burada Amerikalılara salam gönderirler. Bu da hemen o körpüdür. Bu tarafı Kanada'dır. Bu tarafı ise Amerika. Bunlar Amerika'dan gelirler. Niagara'ya bakmaya. Göy paltarlılar. Kırmızı paltarlılar ise Kanada'dan. Ha, bu Amerikan sərhəddidir. Amerika ağaçları da bilirsən. Görsə Amerika ağaçları. Amerika'dan da daş götürə bilsəydim. Bu Amerika. O, bu da şəlalənin balasıdır. Bu da şəlalənin balasıdır. Göy kuşağını görsünüz. Otlukta bir tek otluk atar. Niagara'nın ilk su elektrik stansiyası 1906-cı ilə məxsusdur. Dostlar, mən bu daşı Niagara'nın düz yanından götürmüşəm. Əslində ora düşmək olmaz. Mən bir tər düşüb götürmüşəm bu daşı. Bu daş elə bir ki Niagara'ya məxsus bir daşdır. İçi parıldır, nə var? Heç bunu heç Niagara sahilindən götürmüşəm bu taxta parçasını. Maraqlıdır. Bu daşı mən Niagara içindən götürmüşəm bu daşı. Uçuyor, iyi gəlir bu daşlar. Bura Niagara'nın ən yuxarısıdır. Bak, buradan gəlir belə, axır aşağı. Bak, orada ev var. Evi haradansa götürüb şalara, gətirib saxlayıb burada. Burada düşünün, burada oturmaya atayım. Niagara suyunda həmişə bulud olur. Çünki görürsünüz, suyu necə buxarlanır. Bulud əmələ gətirir, yay qış həmin bulud Niagara suyundadır. Yay qış həmişə.
Ola məhz ki, nəyə qaranışdır? Yəni, buludsuz olsun. Bax, o buludlar. Niagara şəlaləsi buxarlanır, hal-hazırda üstümüzə yağışım yağır. Hi. Sorry. Nasty, aren't they? Sorry. Okay, ready? Bak, öldürün bunu. Xoşbəxt deyəcə var. Ördək qaç, ördək qaç. Hüseyin, gəlin gedək. Baxın, nə olar. Yaxşı, bax. Görün, hardayam. Niagara'dan qayıdırdıq, yağış başladı. Üstümdə görmüşdüm mən bunu, çox iyi. Üstümdə mən bunu görmüşdüm. Bu çox iyi çəkir belə. Niagara şəhəridir bura. Niagara'ya gedən yoldur. Niagara şəlaləsinə gedən yoldur. Gəlmişik pizza növbəsindəyik. Oh,
Hindistanlılar burada Kanadalılardan çok. Korktum ağam, emin ol var. Gülsün necəsə? Yaxşı hissəcəm. Yaxşı hissə, yorulmamsa? Yox, az yorulmuşam. Yox, tam yorulmuşam yəni. Tam yorulmuşsan? Niagara şəlaləsinin gedən çıçadır. Pizza satan kim, nə bilim, suvenirlər satan kim. Görsün, bax, suvenir in Kanada, Niagara Falls. Niagara şəlaləsinin Kanada suvenirləri. Snake, o, bu nə də olar? İlan pizza yeri. Bu, snake nə də olar? Yəni, tərcümədə ilan pizzası.